Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışı ilə yenidən qarşınızdayıq. Bugün də ARB xəbər komandası olaraq sizlər üçün bir-birindən fərqli və maraqlı xəbərlər hazırlamış. Odur ki, qarşıdakı dəqiqələrdə sizi hansı xəbərlər gözlədiyini bilmək istəyirsinizsə, ekrana yaxın əyləşin və hər zaman kimi qısa xəbər başlıqlarına mütləq nəzər salın. İsti havaların kabusu, ilan sancmalar və tapılmayan zərdab. Hücuma məruz qalan şəxs 4 saat ərzində yardım almalıdır. Mərkəzə gedincə keş olur, gecikmələr olur. Lənət olmuşların daha çox yayıldığı bölgələrdə çarəsiz qalan insanların yaşadığı təhlükələr. Mənə görə, bilmirəm, bəlkə başqasına görə yaxşı ola bilər. Çünki bizim dinimiz, adətlərimiz ayrı. Sosial şəbəkələrin Azərbaycan ailəsinə gətirdiyi problemlərdən danışacağıq. Xanımlarımızı əcnəbi kişilərlə həyat qurmağa vadar edən nələrdir? Kör-kör evlənənlər, puldan ötürü evlənənlər var, nə bilim nədən ötürü. Var da bu məsələlər də, bunu niyə gizlətmək lazım deyil. Məşhur Luvr muzeyində saxlanılan Azərbaycan xalçaları Bakıdadır. Qədim Qarabağ xalçalarını görmək istəyənlərin üz tutacağı məkandan reportaj. İndi isə daha ətraflı əziz tamaşaçılar. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində Amerika Birləşmiş Ştatlarının ardıcıl və qətiyyətli mövqeyinə böyük ümidlər bəsləyirik. Bu sözlər Prezident İlham Əliyevin Birləşmiş Ştatlar lideri Donald Trumpa bu ölkənin milli bayramı Müstəqillik günü münasibəti ilə ünvanladığı təbrik məktubundandır. İki ölkəni dostluq və əməkdaşlıq münasibətləri birləşdirir deyən dövlət başçısı bildirib ki, biz beynəlxalq təhlükəsizliyin təmin edilməsi, terrorizmə qarşı mübarizə məsələsində çoxtərəfli qaydada fəaliyyətimizi bundan sonra da qətiyyətlə davam etdirmək əzmindəyik. Bütün bunlarla yanaşı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin hələ də həll olunmaması xalqımızın qarşılaşdığı ən ağrılı problem olaraq qalmaqdadır. Münaqişə beynəlxalq hüquq norma və prinsiplərinə uyğun şəkildə həll olunmalıdır. Azərbaycan Prezidenti əlamətdar gündə Amerikalı əmkarına möhkəm can sağlığı işlərində uğurlar dost Amerika xalqına daim sülh və rifah diləyib. Prezident İlham Əliyev Baker Hughes AG Company şirkətinin rəhbərini qəbul edib, dövlət başçısı şirkətin Azərbaycanla neft ayırma və digər sahələrdə əməkdaşlığın uğurlu nəticələrinin ölkəmizin enerji sektorunda modernləşməsinə töhfə verməsini yüksək qiymətləndirib. Azərbaycanda əldə olunan nailiyyətlərə toxunan Prezident İlham Əliyev şirkətin enerji, sənaye və digər sahələrdə böyük inkişaf əldə etməsinin əhəmiyyətini qeyd edib. Lorenzo Simonelli Azərbaycanda böyük inkişaf prosesinin şahidi olduğunu bildirib. Ermənistan-Azərbaycan həqiqətlərini dünyadan gizlətmək cəhdləri bəhrəsini vermir. Proseslər gedir, girovlar mübadilə olunur. Bu normaldır. Dirqəm Əskərov və Şahbaz Quliyevlə bağlı məsələ isə Ermənistan cinayət törədib bu məsələdə. Bütün mövcud qanunları isə pozub. Dirqəm Əskərov və Şahbaz Quliyev dərhal və qeyd şərtsiz azad edilməlidir. Avropa Şurasının Parlament Assambleyasına Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov belə deyib. Avropa Şurası və beynəlxalq ictimaiyyət qarşısında Ermənistanın Dilqən Əskərov və Şahbaz Quliyevi dərhal azadlığa buraxması, onların Azərbaycana qaytarılması məsələsinin təmin olunması tələb edilib. Avropa İttifaqı Şurasının prezidenti vəzifəsini Belçikanın başnaziri Charles Michel icra edəcək. Bu barədə quruma üzv olan ölkələrin dövlət və hökumət başçılarının samitində qərar qəbul edib. Charles Michel bu vəzifədə Donald Tusk'u əvəzləyəcək. Avropa Komissiyasının yeni sədri isə Almaniyanın keçmiş müdafiə naziri Ursula von der Leyen olacaq. David Maria Sassoli isə Avropa Parlamentinin yeni prezidenti seçilib. Rusiyada Barents dənizində hərbi dəniz donanmasına aid sualtı qayıqda baş verən yanğının bəzi təfərrüatları açıqlanıb. Kremlin mətbuat katibi Dmitri Peskov hadisənin dövlət sirri olduğunu və detalları ictimaiyyətə paylaşmayacaqlarını deyib. Peskov bildirir ki, Prezident Vladimir Putinin hadisə ilə bağlı bütün detallardan xəbər var. Mətbuat katibi yanan sualtı gəmidə nüvə reaktorunun olmasına dair verilən sualı isə bu Rusiya Müdafiə Nazirliyinin məsələsidir deyə cavab verib. Hadisəni araşdırmaq üçün Severomorsk şəhərinə gedən Müdafiə naziri Sergey Şoygu həlak olanlardan 7-sinin 1-ci dərəcəli kapitan, 3-ünün 2-ci dərəcəli kapitan, 2 nəfərinin isə Rusiya qəhrəmanı olduğunu vurğulayıb. Yerli mətbuatın məlumatına görə yanğın Laşarik adlı nüvə enerjisi ilə işləyən kəşfiyyat sualtı gəmisində baş verib, nəticədə 14 nəfər həlak olub.
İsraildə polisin 19 yaşlı Efiopiya əsilli bir gənci öldürməsi səbəbindən aksiyalar başlayıb. Müxtəlif şəhərlərdə təşkil olunan nümayişlərdə polislə iştirakçılar arasında qarşıdurma yaşanıb. 47 polis əməkdaşı yaralanıb. 60 nümayişçi saxlanılıb. Paytaxt Tel-Əvivdə etirazçılar əsas prospektlərdən birini bağlayıb. Barrikada quran və təkər yandıran aksiya iştirakçıları da yoldan keçmək istəyən bəzi avtomobillərə hücum ediblər. Aksiyalar səbəbindən paytaxtda kilometrlərlə uzunluqda tıxaclar yaranıb. Ölkənin baş naziri Benyamin Netanyahu yazılı açıqlamasında gəncin ölümündən kədərləndiyini bildirib və yolların nəqliyyata açılması üçün etirazçılara çağırış edib. Filippində kütləvi zəhərlənmə baş verib, 240-dan çox şəxs xəstəxanaya yerləşdirilib. Hadisə keçmiş birinci xanımın ad günündə qeyd edərkən baş verib, zəhərlənməyə qidanın səbəb olduğu ehtimal edilir. Faktla bağlı araşdırma aparılır. Suspected food poisoning. İnsanlar yemək yedikdən sonra özlərini pis hiss etməyə başladılar. Buna görə də hadisəyə qida zəhərlənməsinin səbəb olduğu ehtimal edilir. Hələ ki, dəqiq fikir bildirə bilmirik, çünki diaqnozu həkimlər qoyacaq. Hazırda azı 241 nəfəri xəstəxanaya yerləşdirmişik. Əraziyə 50 təcili tibbi yardım maşını cəlb edilib. Avropa ölkələrini bir müddətdir ki, istilər öz axışına alıb. Fransadakı istilərdən sonra İspaniyada vəziyyət daha ciddidir. Ölkənin bəzi bölgələrində 40 dərəcə Selsiyadan artıq istilər 4 nəfərin ölümünə səbəb olub, sinoptiklər isti havanın yaxın günlərdə də davam edəcəyini bildirib. Hindistanın Maharashtra ştatında bəndin dağılması nəticəsində azı 6 nəfər ölüb, 22 nəfər itkin düşüb, ölü sayının artacağı istisna edilmir. Hadisə Mumbai-dən təxminən 280 km uzaqlıqda baş verib. Ölkə məlumata görə qəzaya iyunun 30-undan regionu cəngin alan və hələ də davam edən leysən yağışları səbəb olub. Ştat rəsmilərinin hesablamalarına görə təkcə son 12 saatda Mumbai şəhərində 400 mm yağıntı düşüb. Bu isə son 10 ilin rekord göstəricisidir. Yaponiyada isə güclü yağışlar təhlükəli vəziyyət yaradıb. Artıq bir nəfər torpaq sürüşməsi nəticəsində həyatını itirib, rəsmilər sakinlərə evlərini tərk etməyə məsləhət görüb. Yaponiyanın Milli Müdafiə Qoşunları xilas etmə və axtarış üçün hazır vəziyyətə gətirilib. Sinoptiklərin məlumatı görə, yaxın günlərdə ölkənin cənubunda yerləşən Kyushu adasında yağıntının miqdarı saatda 800 mm olacaq. Baş nazir Shinzo Abe əhaliyə müraciət edib. Həyatlarının qorunması üçün insanları tədbirlər görməyə çağırırıq. Rəsmi xəbərdarlığa uyğun olaraq onlar vaxtında evlərini tərk etməlidir. İsti havaların kabusu, ilan sancmalar və tapılmayan zərdab. Hücuma məruz qalan şəxs 4 saat ərzində yardım almalıdır. Mərkəzə gedincə keç olur, gecikmələr olur. Lənət olmuşların daha çox yayıldığı bölgələrdə çarəsiz qalan insanların yaşadığı təhlükələr. Qaydaq ölkə gündəminə istəmaşaçılar, Binəqədi rayonu 1-ci mədən yaşayış masivində bıçaqlanma hadisəsi baş verib, 33 yaşlı Ülviya Qafarlı evində həyat yoldaşı ilə mübahisə edib, nəticədə əri tərəfindən bıçaqlanıb, yaralı xəstəxanaya yerləşdirilib, ona qarının ön divarının və döş qəfəsinin kəsilmiş, deşilmiş yarası diaqnozu qoyulub. Bakının Səbəli rayonunda da bıçaqlanma qeydə alınıb, bu hadisədə 26 yaşlı Rəşad Paşayev dostu tərəfindən bıçaqlanaraq xəstəxanaya yerləşdirilib, hər iki faktla bağlı araşdırma aparılır. Paytaxtın Nərimanov rayonunda Daşkarxanası adlanan ərazidə isə döyülmə hadisəsi qeydə alınıb. 49 yaşlı Ovçu Mədətov naməlum şəxs və ya şəxslər tərəfindən döyülüb. O, bir sayılı kliniki tibbi mərkəzə yerləşdirilib. Xəzər rayonunda da analoji hadisə baş verib. Şüvalan qəsəbəsində 23 yaşlı Günay Vəzirovanı yaşadığı evdə qohumu döyüb. Yaralı 3 sayılı şəhər xəstəxanasına yerləşdirilib. Goranboyda ilan sancma hadisəsi qeydə alınıb. Təsərrüfat işləri ilə məşğul olan zaman rayon sakini 46 yaşlı Hüseyn İskəndərovun ayağından sürünən dişləyib. İlkin tibbi yardım alan zərər çəkən vəziyyəti ağır olduğundan paytaxt klinikalarından birinə göndərilib. Qeyd edək ki, son 2 ayda kliniki tibbi mərkəzin toksikologiya şöbəsində ilan sancma ilə bağlı 41 nəfər yerləşdirib. Şükürlər olsun ki, ölüm faktı qeydə alınmayıb, amma 12 nəfərin vəziyyəti ağır olub, hətta onlardan 4-ü az yaşlı olub. Ümumiyyətlə, yay aylarında ilan sancma faktı aktuallaşır və bu da daha çox regionlarda baş verir. Belə olan halda ilan sancmaya qarşı zərdab məsələsi gündəmə gəlir. Maraqlıdır. Bəs rayon və kənd xəstəxanalarında ilan zəhərini zərərsizləşdirən zərdab tapılırmı? Tapılırsa, kifayət qədərini. Qapının altından buradan o gürzə ilan çıxdı. Burada vurdum, öldürdüm. Divarlar doludur. Burada divarın hər tərəfini oranı, haranı uçursan, köma-köma divarlar, ilanlar balalayıb hamısı.
İndi də doluşur evə. Yaşamaq ümidini azaldan, bəzən isə yox edən ilan sancmaları. İlanla yatıb durduq evin içində. Səhər-səhər uşağının üstündə öldürmüşəm ilanı. Yorğanın üstündə görsən yatır, gəh yastığın altından çıxardırıq. Bura Hindistan deyil, Azərbaycandır. Arandı, Yevlaqdır. Amma buranın insanlardan əli artıq ilanla oynamağa alışıb, lap elə hindlilər kimi. Bu lənət olmuşların daha çox yayıldığı ərazilər Yevlaq, Kürdəmir, Zərdab, Hacıqabul və qonşu rayonlardır. Yayılsın, sürünə-sürünə bir təhər başına saxlamağa çalışır. Amma bu baş saxlamaq bizi başımızdan etməsin. Başını üstündə saxlamaq istəyən ilan vurmuş nə etməlidir? İlan zəhərinə qarşı zərdab vurdurmalıdır. Amma bu zərdab çitramon deyil ki, hər evin çəkməcəsində olsun. Mərkəzə gedincə uca artıq gec olur, burada başqa fəsadlar ortaya çıxa bilir. Gecikmələr olur, xəstəliklər ağırlaşır, bax belə olur da. Burada olsa yaxşı olur. Bizdə məntəqədə hal-hazırda bu zərdab yoxdur. Soyduzda xüsusi temperaturada saxlanan zərdabdır bunlar. Bunu xüsusi rejimlə saxlayırlar. Biz zərdaba ehtiyacımız var, zərdabdan başqa hər şeyimiz var. Hər hansı bir hadisə baş verərsə, xəstələr birbaşa Zərdab rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə müraciət olunur. Orada ilk yardım göstərilir və ilan sancması əleyhinə zərdabla vaksinasiya edilir. Beyləqanda da vəziyyət eynidir. Yara sıxmaq olmaz, sormaq olmaz. Çünki indiki müasir dövrdə ona icazə vermirlər. Ətraflar hərəkətsizləşdirilərək, mayələrlə yuyulduqdan sonra, müəyyən iynələr vurulduqdan sonra Beyləqan rayon mərkəzi xəstəxanasına göndərilir xəstələr. Amma nədənsə ilan vurmuşlar rayon xəstəxanalarında qərar tuta bilmir və paytaxta göndərilir. Bakıya gəlmək zəruriyyəti ondan yaranır ki, xəstəyə bütün bu tədbirlərə baxmayaraq konsilium olunub, zərdab vurulub və onların qərarı ilə məsləhət isə onlar mərkəzə gətirilir. Mərkəzi rayon xəstəxanalarında ilan zəhərinə qarşı zərdab paylanılıb və hal-hazırda da biz məlumat alırıq ki, o zərdablarla heç bir problem yoxdur. Ancaq ona qaldı ki, bu kənd belə ki, ambulatoriyasına çox operativ, belə ki, bu çatdırılacaq. Bu yerdə ilan sancmış şəxsə təxirə salınmaz müdaxilənin hansı müddətdə həyata keçirilməli olduğunu deyir. Uşaq və yaşlı insanlara maksimum 4 saat ərzində zərdab vurulmalıdır. Orta yaşlı, orqanizmi daha güclü olan şəxslərdə isə bu müddət bir qədər artıq ola bilər. Zərdabsız zərdabdan, lap elə Yevlaqdan, Kürdəmirdən, Hacıqabuldan, Nəriman Hüseynzadə, Simnarə Həmidqızı, Nərmin İbrahimova, ARB Xəbər. Mənə görə, bilmirəm, bəlkə başqasına görə yaxşı ola bilər. Çünki bizim dinimiz, adətlərimiz ayrı. Sosial şəbəkələrin Azərbaycan ailəsinə gətirdiyi problemlərdən danışacağıq. Xanımlarımızı əcnəbi kişilərlə həyat qurmağa vadar edən nələrdir? Kör-kör evlənənlər, puldan ötürü evlənənlər var, nə bilim nədən ötürü. Var da bu məsələlər də, bunu niyə gizlətmək lazım deyil. Buraxılışımız davam edir, əziz tamaşaçılar. Allergiyanın təbii ki, müxtəlif növləri var. Toza, bitkiyə, heyvana qarşı, qidaya qarşı və s. Sadaladıqlarım arasında sonuncu qeyd etdiyim qida allergiyası ən çox yay aylarında özünü biruzə verir. Təbii ki, burada konkret hansısa məhsul olan allergiyadan söhbət getmir. Söhbət ümumi olaraq keyfiyyətsiz qidadan yarana biləcək allergik simptomlardan gedir. Bu cür qida allergiyası qarşısında ən həssas təbəqə təbii ki, uşaqlardır. Bu cür xoşa gəlməz hallardan qorunmaq isə çox asandır. Sadəcə olaraq nə yediyimizə fikir vermək. Bir sözlə, sağlam qidalanmaqdır. Məndə allergiya toza qarşıdır. Boğulum olur, axşam yatan vaxtları. Daha çox öskürüm olur. Şirniyyatlarımda qaytıf yiyəndə daha da çox halıdır. Qaşıntı idi, nələr vurdu. Ondan sonra səpkinəyim getdi, yaxşılaşdım. İsti aylarda daha çox qida allergiyalarına rast gəlinir. Qidanın saxlanma şəraiti, müddəti keçmiş və yararsız məhsullardan istifadə allergik reaksiyaların artmasına, bağırsağın faunasının pozulmasına gətirib çıxarır. Mütəxəssislər deyir ki, xüsusən uşaqlarda bağırsaqların keçiriciliyi daha yüksək olduğu üçün valideynlər yay aylarında balacaların qidalanmasına xüsusi fikir verməlidirlər. Həmçinin böyüklər də hazır qidalardan, hissə verilmiş məhsullardan, qazlı və şirin içkilərdən uzaq olmalıdırlar. Qidaların tərkibində konservantların çox olması, əlavə maddələrin, ətriyyatların əlavə olunması bu allergiyaların və daha çox fast foodlardan istifadə olunma, qızarmış yağda bişmiş məhsulların istifadə olunması bu allergiyanı daha qabarıq şəkildə deməli özünü biruzə verməsinə səbəb olur. Qidaya mütləq fikir vermək lazımdır.
Mütəxəssislərin sözlərinə görə, allergiyanın yaranma səbəblərindən biri də irsiyyət faktorudur. Bu cür genetik allergiyalar daha çətin müalicə olunandı. Ümumiyyətlə, yay aylarında müşahidə olunan allergiya daha çox nəfəsin ağırlaşmasına, boğulmalara, baş ağrılarına səbəb olur. Bu kimi vəziyyətlə üzləşən insanların həkimlə məsləhətləşmədən hər hansı üsula əl atması isə arzuolunmaz nəticələrə gətirib çıxara bilər. Elbrus İbrahimov, Səbuh Üzülfəliyev, ARB Xəbər. Sosial şəbəkələrin yaratdığı bir çox problemlərlə əsnəmaşaçılar, bununla bağlı dəfələr sürət hazırlamışıq. Bu dəfə təqdim edəcəyimiz xəbər daha ciddi bir məsələ ilə bağlıdır. Xüsusilə, milli dəyərlərə söykənən Azərbaycan ailəsi üçün faciə sayıla biləcək bir məsələ. Əcnəbilərlə evlənib, daha sonra yarı yolda qalan xanımlarımız barədədir növbəti sürətimiz. Təkcə, bu ilin 4 ayında əcnəbilərlə bağlanan rəsmi nikah sahəsinə təcrübələnməmək mümkün deyil. Olsun, hər kəsin öz fikri, müstəqil qərar qəbul etmə ixtiyarı var. Bizim bununla işimiz yoxdur, amma sonrası təəssüf ki, hər kəsdə eyni cür olmur. Yəni, bu izdivacıların heç də hamısı xoşbəxt sonluqla bitmir, heç də hər kəs düşündüyü ailə həyatını tapa bilmir. Ətraflı bu barədə əməkdaşımız Aysel danışacaq. Aramızdakı münasibət get-getə şiddətə çevrilirdi. Artıq demək olar ki, hər gün döyülürdüm. Amma bir övladımız var idi deyənə bunu var idi deyə buna dözmək məcburiyyətində idim. Sonradan isə dözə bilmədim və ona görə övladımı götürüb geri qayıtmaq istədim. O isə mənə övladımı əlimdən aldı. Hətta bir neçə ay övladımın üzünü də görmədim. Bu isə həmin o döyüldüyüm şiddətdən də beş bətər oldu. Yəni, heç bir qadına mən belə həyat arzulamazdım. Kimliyini bildirmək istəməyən qəhrəmanım deyir ki, 2 il ailə həyatı yaşadığı şəxslə sosial şəbəkədə tanış olub. Bu evliliyə əslində hər iki tərəf valideynlərində razılığını alıb. Lakin xoşbəxtlik yaşayacağını düşünüb, üst tutduğu qərib diyar az müddət sonra onun üçün cəhənnəmə çevrilib. Aldığı həyat dərsinin nəticəsi kimi yüz ölçüb bir biçmək məsləhət görür. Əcnəbi oğlanla ailə qurardınız? Ola bilər. Mənim üçün milliyyətin önəmi yoxdur çünki. Bizim dinimiz, adətlərimiz ayrı. Hörmətlə yanaşılmalıdır hər birinə. Yəni buna görə insanlara fərq qoyulması düzgün deyil. Şəhərdə yaşayanla kənddə yaşayan evlənəndə görsən problemlər ortaya çıxır. Bu təbii bir prosesdir. Əcnəbi ilə evlənmək məsələsini kimi müsbət, kimi də mənfi qarşılayır. Xaricilərin özlərinin də buna münasibətini öyrənmək pis olmazdı deyib sualımızı bir də turistlərə ünvanladıq. Good. Mən İraqlıyam. Bir il əvvəl Azərbaycanlı xanımla ailə qurmuşam. Çox da yaxşı nikahımız alınıb. Heç bir çətinliyim yoxdur. Heç buna pis də baxmıram. İkimiz də müsəlmanıq. Demək olar ki, adətlərimiz də eynidir. Azərbaycanlıların mental dəyərlərə, ailə münasibətlərinə nə qədər çox dəyər verdiyini bilirəm. Niyə də olmasın? Mən yox deməzdim. Bəli, Azərbaycan xalqını yaxşı tanıyanlar bizim xanımlarla ailə qurmaqdan zərər çəkməyəcəyini də yaxşı bilir. Amma hər ailə qurduqları Azərbaycan xanımını xoşbəxt edə bilirlərmi? Son zamanlarda, xüsusilə Türkiyədə Azərbaycanlı xanımların başına gətirilən dəhşətli hadisələr barədə xəbərlər artmaqdadır. Ailəsi dağılan və övladının üzünə həsrət qalanlar çox olur. Ailə münaqişəsi zəminində öldürülmək, yaxud qadın alverinin qurbanına çevrilmək isə daha dəhşətlisidir. Bu mövzuya toxunmağımızın səbəbi də elə budur. Nəyə görə həmvətənlərimiz bu kimi hadisələrin qurbanına çevrilsin? Bu münasibətlərin çoxu sosial şəbəkələrdə başlayır. Bu baxımdan aldanılma ehtimalı daha yüksəkdir. Müxtəlif sənədlərdən tanış olmaq olar, sosial əhatəsi ilə tanış olmaq olar, onun yaxınları ilə danışıb münasibət qurmaq olar, dövlət qurumları da müraciət etmək olar ki, müvafiq güc strukturlarına ki, həmin şəxs haqqında, yəni ola bilər ki, insan alverinin qurbanı olma ehtimalı da yarana bilər. Kör-körünə ərə gedənlər var, kör-körünə evlənənlər var, puldan ötürü evlənənlər var, nə bilim nədən. Var da bu məsələlər də. Bunu niyə gizlətmək lazım deyil ki? Mənim ətrafımda da var sosial şəbəkədə ailə qruplar, xoşbəxt olan da var, ayrılan da var. Düzdür, multikultural bir dövlətdə yaşayırıq. Artıq əcnəbi ilə ailə həyatı qurmaq Azərbaycanda da normal qarşılanır. Lakin internet dövrüdür deyib, bu məsələyə virtual yanaşanlar da az deyil. Risklərdən sığortalanmanın ən yaxşı çıxış yolu kimi ekspertlər nigahı göstərirlər.
Ailə qurarkən mütləq nikah haqqında şəhadətnamənin, nikahın rəsmi olmasına mütləq fikir vermək lazımdır. Çünki nikah rəsmi olmayanda hüquqi baxımdan da qadın pis vəziyyətə düşür və yaşayış icazəsi olmadan qalarkən və yaxud uşaqların hüquqi statusu, yəni ananı özün götürməsi ölkəyə gələrkən problem yaşayır. Dövlət Statistika Komitəsinin rəqəmləri də göstərir ki, ötən ilin müvafiq dövrü ilə müqayisədə əcnəblərlə ailə quran həmvətənlərimizin sayında artım var. Bu ilin ilk 4 ay ərzində azərbaycanlı qadınlardan xarici ölkə vətəndaşı olan kişilər arasında 387 nikah halı qeydə alınıb. Xarici ölkə vətəndaşı olan qadınlarla ailə quran kişilərimizin sayı isə 290 nəfər olub. Xarici ölkə vətəndaşı olan kişilərlə nikaha girən qadınların sayı 10 nəfər artmışdır 4 ay ərzində. Xarici ölkə vətəndaşları olan qadınlarla Azərbaycan Respublikası vətəndaşı kişilər arasında olan nikahların sayı isə 24 nəfər azalmışdır. Deməli, ən çox qadınlar Türkiyə, Rusiya, Gürcüstan vətəndaşları ilə nikah bağlayırlar. Kişilər isə əsasən Rusiya, Gürcüstan, Ukrayna vətəndaşları ilə vətəndaşların qadınlarla nikaha girmişlər. Təbii ki, bu yalnız qeydiyyata alınan göstəricidir. Unutmayaq ki, xaricilərlə ailə quranların çoxu qeyri-rəsmi nikahda yaşayırlar. Aysel Nəbiyeva, Rahim Mustafayev, ARB Xəbər. Məşhur Luvr muzeyində saxlanılan Azərbaycan xalçaları Bakıdadır. Qədim Qarabağ xalçalarını görmək istəyənlərin üz tutacağı məkandan reportaj. Kollecilərə sənədi qəbulu başlayıb. Dövlət İmtahan Mərkəzindən verilən məlumata görə bu ilin abituriyentlərinin ərizə qəbulu avqustun 5-nə qədər davam edəcək. Ümumi orta təhsil bazasında orta ixtisas təhsili müəssisələrinə ərizə qəbulu isə fevralın 22-sindən martın 11-nə qədər aparılıb. Bu müddət ərzində qeydiyyatdan keçməyən, lakin qəbul üçün tələb olunan müsabiqə şərtlərini ödəyən abituriyentlər 5 avqust tarixinə də şəxsi kabinetdə abituriyentin elektron ərizəsi formasını doldurub təsdiq edə bilərlər. İxtisas seçimi 24 iyul 5 avqust tarixlərində aparılacaq. Elə qəbuldan qəbul imtahanlarından söz düşmüşkən, hər il olduğu kimi bu ildə qəbul imtahanlarına maksimum bal toplayan az olmayıb. Onlardan biri Zaqatala sakini Fazil Səfərovdur. O qəbul imtahanında maksimum, mümkün olan maksimumu, daha doğrusu 400 balı toplaya bilib. Müəllimlərinin və valideynlərinin ona göstərdiyi etimadı doğruldan Fazil Səfərov qəbul imtahanında mümkün 400 bal toplayıb. İmtahanda maksimum bal toplamağı qarşısına məqsəd qoyan Fazil hədəfə çatmaq üçün çox çalışdığını deyir. Birinci yaz qəbulunda biraz həyəcanlı olduğum üçün nəticə 400 bal əldə edə bilmədim, lakin çalışdım, 400 bal toplaya bildim ki, yaz qəbulunda bunu toplaya bildim. Abituriyentin valideynləri, atası və ibtidai sinif müəlliməsi olan anası da övladlarının uğuruna sevinir və oğullarının gələcəkdə vətən üçün layiqli vətəndaş olacağına inanırlar. Mən də inşallah çalışacağım gələcəkdə yenə də Fazilə dəstək olmağa, arxa olmağa, onu uğurlarında bir yerdə adımlamağa inşallah. Bir müəllim kimi, bir ana kimi həmişə çalışmışıq ki, vətənimizə layiq övladlar böyüdək və belə güman edirəm ki, biz haradasa buna nail olmuşuq. Çünki Fazil öz vətəninin, öz rayonumuzun, məktəbin adını zirvələrə ucaqdı. Biz buna görə çox şadıq. Şadıq ki, gələcəkdə vətəninə layiq olan mütəxəssis yetişəcəkdir və biz ona tövsiyə edirik ki, bu uğurların davamlı olması üçün o daha da çalışsın. Fazilin oxuduğu məktəbin direktoru da şagirdindən fəxrlə danışır. Bu, hamımızın sevincinə səbəb olubdur. Biz Fazilə uğurlar arzulayırıq. Arzu edirik ki, inşallah oxuduğu ali məktəbdə də layiqincə necə indi rayonumuzu, məktəbimizi təmsil elədi, orada da məktəbimizi, rayonumuzu təmsil eləyəcək. Qeyd edək ki, Fazil Səfərov buraxılış imtahanında 290, qəbul imtahanının birinci mərhələsində 391, ikinci mərhələsində isə maksimum 400 balı toplayıb. Ona gələcək təhsilində uğurlar diləyi ilə Pərvanə Mustafayeva, Vüsalə Carçıyeva, Nurlan Vilayətoğlu, Bəşir Rəhimov, ARB Xəbər. UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyası çərçivəsində Azərbaycan Xalça Muzeyində Azərbaycan Mədəni İrsi Luvr Muzeyində adlı sərgi təşkil olunub. Sərgidə Fransanın dünya şöhrətli Luvr Muzeyinin daimi ekspozisiyasında sərgilənən 3 nadir eksponat ilk dəfə olaraq Bakıda nümayişə çıxarılıb. İncə üslubu və qədimliyi ilə diqqət çəkən bu xalçalar bir ay boyunca Xalça Muzeyinə üst tutanların ixtiyarında olacaq.
Azərbaycan Mədəni İrsi Louvre Müzeyində adlı sərgidə nümayiş olan xalçalardan biri də elə yanda durduğum xanlı xalçasıdır. Xanlı xalçası Qarabağın Cəbrayıl qrupuna daxildir. Bildiyimiz kimi ta qədim zamanlardan Cəbrayıl xalçaçılığına görə Qarabağın ən məşhur zonalarından biri idi. Xanlı xalçasını seçən özəlliklərdən biri də üzərindəki əlvan rəngli çiçəklər, buta və həyat ağacı adlanan simvoldur. Louvre Müzeyində sərgilənən daha iki xalça isə əjdahalı xalça və kələbə xalçadır. Xalçalar Qarabağa aiddir, 19-cu əsrə toxunmuşdur. Əsas atributlarına gəldikdə isə xalçaların üzərində şamdanlı, budaqlar, al-əlvan çiçəklər və məşəllər əks olunmuşdur. Mədəniyyət naziri Əbülfəz Qarayev deyir ki, bu sərgi gələcəkdə iki mədəniyyət ocağı arasında daha sıx əlaqələrin qurulmasına və milli irs nümunələrimizin təqdim olunduğu birgə 20 yaslı layihələrin keçirilməsinə təkan verəcək. Biz çoxdandan arzumuz var idi ki, ümumiyyətlə Louvre və digər dünyanın muzeylərində saxlanılan əşyaların arasında Azərbaycan tarixi ilə, Azərbaycan yaradıcılığı ilə bağlı olan nələr varsa onları təhlil edək və çox gözəl bir fakt ondan ibarətdir ki, bu təhlillər onu göstərdi ki, bu xəzinələrdə kifayət qədər Azərbaycanla bağlı əşyalar vardır. Fransanın Azərbaycandakı səfiri Aurelia Bouchez sərginin həm də ölkələrarası dostluq münasibətlərini daha yüksək mərhələyə daşıyacağı fikrindədir. C'est un grand jour aujourd'hui pour les relations. Bu tədbir bizim dövlətlərimizin əməkdaşlığının göstəricisidir. Biz hamımız bir yerdə bugün bu gözəl və qeyri-adi xalçaları kəşf edəcəyik. Fransadan sərgi üçün gətirilən xalçalar eləcə də nadir sənət əsərlərinin çoxu müəyyən dövrlərdə Azərbaycanda olmuş əcnəbi səyyah, tacir, diplomat və alimlərin ayrı-ayrı şəxslərdən alıb Avropaya apardığı nümunələrdir. Jalə Əlisoy, Feruz Rasimoğlu, Nərmin Kərim, ARB Xəbər. Əziz tamaşaçılar, bu ilin ikinci tam günəş tutulması baş verib. Proses ötən axşam 20:55-də başlayıb və 4 saat 55 dəqiqə davam edib. Bu, 2001-ci ildə qeydə alınan tam günəş tutulmasının təkrarıdır. Təbiət hadisəsi yerin cənub yarım kürəsində, yəni Çili, Argentina və Sakit Okeanın cənubunda daha aydın görünüb. Növbəti belə günəş tutulmasının 18 il sonra baş verəcəyi ehtimal olunur. Texnomart mağazalar şəbəkəsinin növbəti filialı İsmailda açılıb. Burada nələr var, hansı yeniliklər sizi gözləyir, əziz İsmaillılar? Bilmək istəyirsinizsə, ekrana yaxın əyləşin. Texnomart mağazalar şəbəkəsinin İsmaillı filialı istifadəyə verildi. Texnomartda Türkiyənin məşhur markası olan arçelik məhsulları ilə yanaşı Samsung, Indesit, Hotpoint, Hitachi, Bosch, Siemens, Tefal, Scarlett, Supra və s. dünya brendlərinin geniş çeşiddə mobil telefon, televizor və digər elektronika məhsulları, məişət avadanlıqlarını əldə edə bilərsiniz. 1994-cü ildən fəaliyyətdə olan arçelik və Supra markasının Azərbaycanda rəsmi və ekstrüzi distributor olan Operatek məsuliyyətli cəmiyyət Texnomart mağazalar şəbəkəsi adı altında bugün İsmaillı rayonunda 25-ci mağazasının açılışını etdi. Texnomart İsmaillı filialında açılışa özəl kampaniyalar sizi gözləyir. Belə ki, arçelik markasının istənilən məhsulunu kreditlə aldığınız zaman 15% endirimdən yararlana biləcəksiniz. Həmçinin məişət texnikasına 18, elektronika məhsullarını isə 36 ədək kreditlə əldə edə, nağd alış zamanı isə 60% ədək endirimdən yararlana bilərsiniz. 102 cm diaqonallı televizor aldıqda isə 82 cm diaqonallı televizoru hədiyə olaraq götürə bilərsiniz. Texnomart İsmaillı filialının açılışı münasibəti ilə gələn ziyarətçilərə paltar yuyan, ət çəkən, toster, kofi bişirən, ütü, blender və s. qiymətli hədiyələr təqdim edilib. Və salam, hörmətli tamaşaçılar, ARB TV-nin efirində günün əsas xəbər buraxılışını izlədiniz. Mən isə sizinlə sabaha qədər sağollaşam. Sabah eyni vaxtda xəbərin dəyişməz ünvanında yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın, biz izləməyə davam edirik.